Azərbaycan Prezidenti İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin və Çex Respublikasının Başnaziri Peter Fialanın dəvəti ilə Avropa Siyasi Birliyi zirvə toplantısında iştirak etmək üçün Praqada səfərdədir. Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel ilə görüşü olub. Görüşdə Ermənistan-Azərbaycan əlaqələrinin normallaşdırılması istiqamətində Brüsseldə Şarl Mişelin iştirakı ilə keçirilmiş görüşlərin əhəmiyyəti qeyd olunub. Dövlətimizin başçısı Azərbaycanın Brüssel formatını dəstəklədiyini qeyd edib. Söhbət zamanı gələn ay Brüsseldə keçirilməsi nəzərdə tutulan üç tərəfli görüşün gündəliyi müzakirə edilib.